Prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırırıq. İyunun 25-də Amerika Birləşmiş Ştatlarının dövlət katibi Entoni Blinken Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Dövlət katibi Entoni Blinken Amerika Birləşmiş Ştatlarının Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılmasını dəstəklədiyini qeyd edərək, Tbilisi-də iki ölkənin xarici işlər nazirinin görüşünü və birbaşa dialoqunu müsbət qiymətləndirdiyini bildirdi. Prezident İlham Əliyev Tiflisdə Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin görüşünün keçirilməsini iki ölkə arasında sülh müqaviləsi üzrə danışıqların başlanması istiqamətində birinci addım kimi qiymətləndirdi. Dövlətimizin başçısı bildirdi ki, Azərbaycan artıq sülh müqaviləsinin hazırlanması üzrə öz komissiyasının tərkibini formalaşdırıb və Ermənistan tərəfindən də eyni addımın atılmasını gözləyirik. Antony Blinken həmçinin Amerika Birləşmiş Ştatlarının Ermənistanla Azərbaycan arasında nəqliyyat bağlantıları və kommunikasiyaların açılmasına və bu sahədə texniki dəstəyin göstərilməsinə hazır olduğunu ifadə etdi. Söhbət zamanı yaxın günlərdə Azərbaycan və Avropa İttifaqı Komissiyası arasında enerji sahəsində imzalanan anlaşma memorandumunun əhəmiyyəti məmnuniyyətlə qeyd olundu. Sonra dövlətimizin başçısı humanitar məsələlərə toxunaraq birinci Ermənistan-Azərbaycan müharibəsindən 3890 nəfərdən artıq Azərbaycanlının itkin düşmüş şəxs hesabolunduğunu və Ermənistan tərəfinə dəfələrlə müraciət edilməsinə baxmayaraq kütləvi məzarlıqların yerləri barədə məlumat verilməməsinə diqqət çəkdi prezident İlham Əliyev Azərbaycanın işğaldan azad olunmuş ərazilərində Ermənistan tərəfindən kütləvi şəkildə minaların basırıldığını və müharibənin başa çatmasından etibarən 240 nəfərdən artıq vətəndaşımızın mina partlayışlarında həlak olduğunu və ya sağlamlığını itirdiyini diqqətə çatdırdı. Telefon danışıq zamanı gələcək əməkdaşlıq perspektivlərinə dair fikir mübadiləsi aparıldı.